Müsavat Partiyası Başkanının müavini Tofiq Yaqublu, Real İctimai Hərəkatının rəhbəri İlqar Məmmədov 2 ay müddətinə azadlıqdan məhrum ediliblər. Onlara qarşı 233-cü 233-cü və 315-ci maddəsinin 2-ci hissəsi ilə ittiham irəli sürülüb. Bu maddələrin birincisi ictimai əsayişin pozulması maddəsidir və 3 ilədək həbs cəzası nəzərdə tutan maddədir. 315-ci maddənin 2-ci hissəsi isə hakimiyyət nümayəndəsi polisə müqavimət maddəsidir ki, bu maddə üzrə də 3 ildən 7 ilə də həbs cəzası nəzərdə tutulur. Bilirsiniz ki, istər Tofiq Yaqublu, istər İlqar Məmmədov İsmaillıda xalq etirazları baş verərkən orada olmayıblar, bu prosesdə iştirak etməyiblər. Yalnız hadisə baş verdikdən sonra bir Azərbaycan vətəndaşı olaraq Tofiq Yaqublu həm də bir jurnalist olaraq, Yeni Müsavat qəzetinin əməkdaşı olaraq, Azərbaycanın aparıcı müxalifət partiyalarından birinin başqanının müavini olaraq, Azərbaycanda tanınmış bir ictimai xadim kimi, hüquq müdafiəçisi kimi, eyni zamanda real ictimai hərəkatının lideri kimi, orada vəziyyətlə maraqlanmaq, xalqın vəziyyətini öyrənmək məqsədi ilə İsmailiyyə hadisələrdən sonra yanvar ayının 24-də səfər ediblər və təxminən 1 saat ərzində İsmailiyyədə ola biliblər və orada bir neçə adamla, hazırsa küçədə təsadüfən rastlaşdıqları adamla söhbət etdikdən sonra dərhal polis nəzarəti altında. Mən dəqiq bilirəm ki, Tofiq Yaqublu və onunla birlikdə həmin deməli, səfərdə iştirak edən digər jurnalistlərin İsmailiyyədən dərhal çıxması polis tərəfindən tələb olunub. Onlar bu tələbə əməl edirlər, İsmailiyyədi tərk edirlər və polis maşını onları Bakı şəhərinə dək müşahiyyət edib, onların gəlib Bakı şəhərinə çatdığını deməli, şahidi olduqdan sonra geriyə qayıdırlar. Bu tamamilə absurd bir ittihamdır. Azərbaycanda bilirsiniz ki, çoxlu siyasi məhbuslar, vicdan məhbusları olub və mövcuddur. Və bunların hər biri, demək olar ki, qondarma ittihamlarla həbsə alınıblar. Ancaq bu dəfəki həbs hadisəsi tamamilə əndazəni aşmış bir hadisədir. Çünki hadisə baş verən zaman, bu hadisə hamı bilir ki, spontan baş verən bir hadisədir. Orada məmurların, övladlarının özlərini xarın aparması və İsmailiyyə əhalisinin təhqir etməsi nəticəsində bir anın içərisində baş vermiş bu hadisədir. Bu hadisəni nəinki Tofiq Yaqublu, İlqar Məmmədov, heç İsmailiyyədə həmin hadisədə bilavasitə iştirak edən şəxslərin özləri də təşkil etməyiblər, planlaşdırmayıblər. Bu hadisə, bir daha deyirəm ki, bir azğınlıq nəticəsində insanların etirazı kimi bir anda ortalığa çıxmış bir hadisədir. Ona görə də bu insanların, Tofiq Yaqublunun, İlqar Məmmədovun ittiham edilməsi tamamilə absurddur və tamamilə Azərbaycanda böyük bir hüquqi nihilizmin mövcudluğundan xəbər verir. Bilirsiniz ki, onlar həbs olunduqdan dərhal sonra bu barədə mətbuata məlumat verilib. Bugün biz məlumat aldıq ki, bu dəqiqələrdə RATE-nin ofisində İlqar Məmmədovun müdafiəsi ilə əlaqədar bir mətbuat konferansı keçirilir. Burada da biz bir mətbuat konferansı keçirdirik. Bizim nümayəndələrimizi orada mətbuat konferansında iştirak üçün göndərmişik və İlqar Məmmədovun rəhbərliyi etdiyi təşkilatın nümayəndəsi Azər Qasımov bugün bizim tədbirimizdə burada iştirak edir və biz bundan sonraki fəaliyyətimizi koordinasiya etmək niyyətindəyik. Çünki bu iki tədbir sadəcə bir-birimizdən xəbərimiz olmadığı üçün belə bir iki tədbir təyin olunub. Bugünkü tədbirimizdə iştirak edən bütün jurnalistlərə minnətdarlığımızı bildirdik. Eyni zamanda qeyd etmək istəyirəm ki, Almanya Federativ Respublikasının nümayəndəsi də bugün bu zalda Amerika Federativ Respublikası səfirliyinin nümayəndəsi bu zalda bugün bizimlə burada birlikdə iştirak edir. Tofiq Yaqublu və İlqar Məmmədovun həbsi ilə əlaqədar
Azərbaycan ictimaiyyətində çox böyük narazılıq, gərginlik və ajiyataj yaranır. Bugün demək olar ki, bütün mətbuat orqanları bu barədə yazır. Eyni zamanda bu barədə artıq həm Rusiyanın, həm Türkiyənin, həm Avropanın bir çox mətbuat orqanlarında məlumat verilir və təbii ki, bu böyük bir hadisəyə çevriləcək. Elə bura gəlməzdən əvvəl Rusiya televiziyalarından biri telefonla məndən müsahibə götürərək başqanın hadisə barədə məlumat aldı. Heç şübhəsiz ki, bu məsələ ilə əlaqədar beynəlxalq birliyin çox ciddi təpkiləri olacaq. Bu iki şəxsin həbsi bu il keçiriləcək prezident seçkiləri ilə əlaqədardır. Bilirsiniz ki, yanvar ayının əvvəllərində Müsavat Partiyasının başqanı İsa Qəmbəri Müsavat Partiyası tərəfindən prezidentliyə namizədliyi irəli sürülüb. Tövbi Yarumlu İsa Qəmbərin ən yaxın sınaqlaşlarından biridir, onun müavinidir. Bilirsiniz ki, İlqar Məmmədov da özü bilavasitə namizəd olaraq prezident seçkilərində iştirak etmək məqsədini bildirmişdi və heç şübhəsiz ki, onun həbs olunmasında bu amilin xüsusi rolu var. Azərbaycan hakimiyyətinin bu həbsləri həyata keçirməsi göstərir ki, hakimiyyət heç də ölkədə normal, azad və ədalətli seçkilər keçirilməsi niyyətində deyil, belə bir niyyəti yoxdur. Hətta belə bir imitasiya etmək də niyyətində deyil. Əgər belə bir niyyəti olsaydı, təbii ki, ilin əvvəlində bu cür həbslərə və bu cür xalqa qarşı olan hərəkətlərə yol verməzdi. İnsanların normal şəkildə öz ölkəsi ərazisində fəaliyyətinə maneçilik törədilməsi, İsa Qəmbərin Lənkərana getməsinə iki dəfə müxtəlif vasitələrlə maneçilik törədilməsi, siyasi həbslərin davam etməsi, İsmailədə baş verən hadisələrdən əlaqədar da bu hadisəyə səbəbkar olan insanları cəzalandırma və insanları qəzəbləndirən problemləri aradan qaldırmaq əvəzinə, orada narazılığını bildirən insanlara qarşı represiya tədbirlərinin həyata keçirilməsi də Azərbaycan hakimiyyətinin, Azərbaycan cəmiyyətinin xalqına qarşı represiv addımlarını bundan sonra da davam etdirmək niyyətini göstərir, təsdiq edir. Bundan başqa bu həbsdə Azərbaycan hakimiyyətinin müxalifət Azərbaycan cəmiyyətinin bütünləşməsi istiqamətində atılacaq addımlarının çıxdırılmasını göstərir. Hamıya məlum ki, ölkənin bir çox regionlarında, bəlkə də hər bir rayonunda təqribən İsmailində olduğuna yaxın bir vəziyyət var. İnsanlar hakimiyyət dairələrinin fəaliyyətindən, bir sıra məmurların azğınlığından narazıdırlar, qəzəblidirlər və yəqin ki, il ərzində çox ciddi bu tipli, İsmaili tipli hadisələrin baş verməsi gözlənilir. Azərbaycan hakimiyyəti həm də həmin proseslə bağlı əhali ilə görüş keçirən, bilavasitə onlarla təmas quran insanları həbs etməklə Azərbaycan müxalifəti ilə Azərbaycan cəmiyyətinin arasında bir uçurum yaratmaq, bir sədd çəkmək istəyir və eyni zamanda bu həbsləri qiymətləndirərkən biz bunu da nəzərə alırıq ki, hökumət müxalifətin xalqla birlikdə olmasından ehtiyatlandığı üçün bir tərəfdən müxalifət liderlərinin xalqla narkoma görüşlərinə, hətta öz partiyasının regionlarda olan üzvləri ilə görüşlərinə belə imkan vermir. Eyni zamanda hər hansı bir hadisələr baş verdikdən sonra müxalifət ictimai xadimlərin, jurnalistlərin, hüquq müdafiəçilərin xalqla, vətəndaşlar təmaslarına mane olmaq məqsədi ilə, bunun üçün xof yaratmaq məqsədi ilə bu təmaslarda fəallıq göstərmiş insanların həbsinə qərar verir. Biz hesab edirik ki, Tövfiq Yarqulu və İlqar Məmmədov hər ikisi vicdan məhbuslarıdırlar. Çünki onlar hər hansı bir cinayət törətməyiblər. Sadəcə olaraq öz mövqələrinə görə, öz yazılarına görə, Azərbaycan hakimiyyətinin apardığı siyasəti kəskin tənqid etdiklərinə görə həbs olunmuş şəxslərdir. Və bugün bu Müsavat Partiyasının qərargahında başqa bir toplantıda keçiriləcək. Biz keçmiş vicdan məhbuslarının bir qisminin bura toplanmasını xahiş etmişik və onların adından beynəlxalq müraciət etmək niyyətimiz var ki, hər iki şəxsi dərhal vicdan məhbusu elan etsin. Çünki onların vicdan məhbusu olması tamamilə şübhəsiz bir məsələdir. Müdafiə işi yəqin ki, çox ciddi təşkil olunacaq. Bu məsələlər barədə müzakirələr aparılacaq. Mən bugün İlqar Məmmədovun müdafiəsi ilə məşğul olan insanlarla təmas qurmuşam və onlarla müdafiə işinin birgə təşkil olunmasının tərəfdarıdırlar. Müsavat Partiyasında da belə bir meyil var, İctimai Palatada da belə bir meyil var. Biz ciddi bir müdafiə işini təşkil edərək tezliklə həmin məhbusların, bu vicdan məhbuslarının Tofiq Yarqulu və İlqar Məmmədovun azadlığa çıxması üçün əlimizdən gələni
etmək niyyətindəyik. Bunun üçün lazımı tədbirlər planı hazırlanacaq və Azərbaycan müxalifətinin və bütövlükdə Azərbaycan cəmiyyətinin bu həbslərə qarşı mübarizəsini təşkil etmək niyyətindəyik və yəqin ki, bu işdə əsas dəstəyi ilk növbədə biz ictimai birliklərdən, hüquq müdafiə təşkilatlarından və mətbuat nümayəndələrindən alacaq.